dəfə də Dilara xanım. Demək, məclislərin birindəyik. Bu da toyxananın da iki çıxışı var. İki qapısı. İndi cəmaatı da istəyir ki, indi tanınmış adam gəlib, xanəyində gəlib, şəkil çəkdirsin. Gəlib, hamı şəkil çəkdirir, oxuyub oturmuşam, bir stəkan çay içim. Nəysə, hamı şəkil çəkdirir. Bir nəfəri gözüm tutdu, gördüm ki, bu çox çəkdirir. Bu bir dəfə gəldi, dedi ki, xanım, onlar yanında oturum, şəkil çəkdirim. Dedim, ay qardaş, niyə olmur, gəl otur çəkdirəm mən. Lazım, maraqlı. El sənətkarıyam, burada nə var ki? Getdi, gəldi. Təzədən bir də gəldi və ikincidən sonra yadımda qaldı da. Gətən xanım, olar birdən belə. Siz oturun, mən ayaq üstə. Ay, qardaş, niyə soruşursan ki, mən oturmuşam orada, gətir, çəkdirək. Getdi, birazdan gəldi ki, Kön xanım, olar birdən belə. Bacı qardaş belə, əlimi sağ. Dedim, bilsən nə var? Nə tər istəyirsən, çəkdirək, bir yatan yerdə olmasın. Sarayda da danışmış mı? Yatan yerde olanı böyle düşünmüyorum. Zavrum, zavrum. Vallahi olan işte, vallahi değilim. Yatan yerde olmak. Allah sizi sonra görmedim onu. Ara görersen, düz yedim ha. Allah sizi güldürsün.